Dinləyin məni, eşidin doğma əziz millətim. Saatlı şəhidləri haqqındadır rəvayətim. Baş əyirəm şəhidlərin ruhu önündə hər an. Fəxr eləyir şəhidlərim sizlə Azərbaycan. Şəhidlər ölməzdi, vətən bölünməzdi heç zaman. Tarixə imza atdılar, silinməzdi heç zaman. 2020-ci ildə sentyabr ayında əmir verildi döyüşə Qarabağ diyarında. Döyüşürdü şücaət ilə yenilməz ordumuz. Məhdi qürurludur bizim əyilməz xalqımız. İndi isə qeyd eləyim şəhidlərin adların. Doğma Azərbaycanın unudulmaz evladların. Baş leytenant Şahid Əhmədov məhv etdi düşmanı. Saatlının Qaracalar kəndidir doğma ünvanı. Sanslı mübariz postuna rəngli bayrağımızı, qəhrəman tək şəhid oldu, qorudu azadlığımızı. Şəhidlərin sırasında Fərrux Bayramov da var. Əlbəyaxa döyüşürdü, Şuşada qardaşa şikar. Xeyli düşmanı məhv etdi, özü də məharəti ilə. Qorudu vətən torpağını, kişi kimi qeyrəti ilə. Saatlının Məzrəli kəndindən olan qardaşım İbrahimov Elmir şəhid yadda qalan qardaşım. Çox istəyib dostlarını həmşə öndə gedirdi. Düşmanları dayanmadan bir-bir məhv edirdi. Əhmədoğlu Səfərov Oqtaydan edim söhbəti. Xocavənddə şəhid oldu, qazandı o rəhməti. Qismət olmadı geyinsin o bəyli libasını. Vətənin uğrunda aldı Qarabağın qisasını. Məmmədov Amər döyüşüb Qarabağ şir kimi, mühasirədə qoymayıbdı dostlarından heç kimi. Baş leytenant Anar bizim həmişə fəxrimizdi. Tarixə imzasını atan qəhrəman şəhdimizdi. Nəciyev Xalid də vardı, layiqincə vuruşdu. Qəhrəman tək olaçında şəhadətinə qovuşdu. Mollar kəndindən idi, məllim idi sənəti. O cür nə qəhrəmanımızı unutmaq olmaz qəti. Vətən üçün şəhid olan Həsənli Rəşad da var. Kömək olsun doğmalarına hər vaxtı pərvərdigar. Döyüşdü o məharətlə Füzuli torpağında. Gözünü yumdu şəhadətlə Füzuli torpağında. Amid Həsənli məhv etdi düşmanı hər tərəfli. Füzulidə şəhid oldu igid kimi şərəfli. O cürmə qardaşları heç vaxtı unudmarıq biz. Onların eşqi ilə döyünmə bizim qəlbimiz. Barəsində söhbət edim nur üzlü şəhdimizdən. Bu heç vaxtı silinməzdi bizim bu qəlbimizdən. Hüseynov İsanın deyim mən igidlik səhnəsin. Məhv edildi demək olar ki erməninin hər kəsin. Özü də yetim böyümüşdü yenə nəslin əziyyəti ilə. Həkk olundu tarixə o şəhidlik zirvəsi ilə. Həsənov Mahid də vardı sındırıb erməlləri. Füzulidə şərəfsiz düşmənləri. Şəhid oldu torpaq üçün yaşasın Azərbaycan. Ruhu səmalarda gəzir o ölməz heç bir zaman. Ağayev Zabil haqqında söhbət edim indi mən. Tir-tir əsirdi önündə alçaq erməni düşmən. Əlbəyaxa döyüşürdü Şuşada igid qardaşım. Oldu torpaq uğrunda mənim şəhid qardaşım. Qeyd eləyim Zeynişoğlu Talıbov səxavəti. Döyüşdü o torpaq üçün çəkdi vətən qeyrəti. Qarabağda igid kimi adı yazıldı tarixə. Unudulmaz şəhid kimi adı yazıldı tarixə. Biz Səmədov İkramı da unutmarıq heç zaman. Qarabağda şəhid oldu unudulmaz qəhrəman. Şirvan əmi fəxr eləyir qəhrəman evladından. İkram biz də fəxr edirük həmşə sənin adından. Hüseynov ələmdə qoruyurdu doğma vətənni. Qəhrəman tək sonda onun duyduq şəhid xəbərini. Atası bu cür söylədi ki doymadıq bala səndən. Vətənpərvər oğul idin sən həyata gələndən. Bəylər kəndindən olan mənim Elkiz qardaşım. Səni heç vaxt unutmarıq biz güləriz qardaşım. Düşmanlara qan utdurdu şəhadətlə qovuşdu. Azərbaycan Elkizin mərdliyindən danışdı.
İşğəliyev Səyyad Abdullah oğlu da var şəhiddi. Tək başına yetmişdən artıq düşmanı məhv etdi. Cəbrail da döyüşürdü, irəli doğru gedirdi. Layiqincə Qarabağda vətənə xidmət edirdi. Qorudu vətən qeyrətini, baş əymədi düşmənə. Cəlal Bayramov şəhidin borcluyu qərhan sənə. Qubadlı da döyüşürdü, mərd kimi, igid kimi. Adı yazıldı qəlbimizə, silinməz şəhid kimi. Növbə çatdı Nəsrov Mahid Əlzamin oğluna. İlahidən rəhməti diliyə gər vaxtı biz ona. Könüllü getmişdi vətən qeyrətini çəkməyə. Şərəfsiz erməniləri məhv etməyə, qan tökməyə. Yazdığım əfsanə deyil, həqiqətdir, doğrudur. Torpaq üçün döyüşənlər əsil vətən oğludur. Fəxarətlə qeyd elədim şəhidlərin adlarını. Biz ölsək də unutmarıq vətənin evladlarını. Fəxarətlə qeyd elədim şəhidlərin adlarını. Biz ölsək də unutmarıq vətənin evladlarını. Biz ölsək də unutmarıq vətənin evladlarını.